üzərində gətirdiyi bıçaqla ona 17 zərbə endirib. Yenə ailə daxili münaqişə, yenə qətl. Bu dəfə ata qızını öldürüb. Qızın evinə gələn ata orada ona çoxsaylı bıçaq zərbələri endirib. Hadisə vaxtı qızın həyat yoldaşı və qaynanası da evdə olub. Qızını qətlə yetirməkdə şübhəli bilinən ata saxlanılıb. Qətl hadisəsi rayonun 7 Oymaq kəndində baş verib. 27 yaşlı Salatın Fətullayevanın atası tərəfindən qətlə yetirildiyi ehtimal edilir. Şahid ifadələrinə görə axşam saatlarında qızının evinə gələn ata əvvəlcə onunla mübahisə edib, daha sonra üzərində gətirdiyi bıçaqla ona 17 zərbə endirib. Mərhumun yaxınlarının sözlərinə görə qız özü onu müalicəyə aparmaq üçün atasını evə çağırıb. Dedi ki, gəlcinən ata, mən pisəm, pis olmuşam, nəsə özümü pis hiss edirəm. O da dedi, ata qurban gələcəm, nə lazımdır, eləyəcəm, nə belə. Sonra veşlərini də yığdı ora, o da sumkalar da oradadır. Sonra dedi ki, biraz ata-bala söhbət elədilər. Mərhumun qaynanası Rəna Fətullayevanın sözlərinə görə gəlinin atası ilə ikilikdə söhbəti zamanı nələrisə etiraf etməsi atanın qətli törətməsi ilə nəticələnib. Bizə dedi, siz çıxın yuxarıda, bəlkə qızımdır da, bəs mən nəsə elə bir sözüm var, ona sizin yanınızda deyə bilmirəm. Dedim ki, hə, yaxşı. Qışqırtısına biz ayıldıq, sığırtıya qaçdıq. Oğlum birinci, elə bir oğlumun qışqırtısını eşitdim mən, sonra özümüzü atdıq. Qeyd edək ki, 27 yaşlı Salatın Fətullayevanın 2 az yaşlı övladı da olub. Faktla bağlı Cinayət Məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb, istintaq davam edir.